İyulun 12-sindən etibarən Tbilisidə Evolution Georgia online kazinosunun 5000-ə yaxın əməkdaşı tətilə çıxıb. Etirazçılar arasında Gürcüstan azərbaycanlıları ilə yanaşı Azərbaycandan köçmüş şəxslər də var. Onlardan biri də Bəxtiyar Məmmədlidir. 24 yaşlı Bəxtiyar bir il yarımda dostunun məsləhəti ilə Tbilisiyə köçüb və online kazinoda işləməyə başlayıb. Bəxtiyar etirazın təşkilatçılarından biridir. Gürcüstan gəliş səbəbim o olmuşdu ki, həmin vaxtlar koronavirus vaxtları idi və bizdə də vəziyyət elə idi ki, bank evimizi əlimizdə almışdı deyə faktiki bizim şəxsiyyət, mənim şəxsiyyət vəsiqəm aktivliyi dondurulmuşdu və mən heç bir yerdə işləyə bilməzdim, rəsmi olaraq heç bir yerdə heç bir hüququm yox idi. Hətta ikinci koronavirus iynəsi vurmaq üçün müraciət etdiyidə şəxsiyyət vəsiqəmin aktivliyi səbəbindən ləğv olmuşdu və demişdilər ki, get şəxsiyyət vəsiqəvi aktivləşdir, ondan sonra biz sənə bu iynəni vura bilərik. Bu da çox qorxulu bir dövr idi həmin vaxtlar. Ona görə ki, küçədə polislər saxlayırdı adam, mağazaya girə bilmirdin ki, şəxsiyyət və koronavirus iynəni yoxdur sənin. O da ona görə ki, mənim şəxsiyyət vəsiqəm aktiv deyildi. Və iş hüququndan məhrum idim. İş hüququndan, ən əsas iş hüququndan məhrum idim. 3 ay, 1 il də lazım olsa sizsiz biz masaya getməliyik. Qorxmayın, biz budayıq. Çüşün, arxamızda durun. Sizin də haqqınız var, sizin də əməyiniz keçir. Arxada durmayın, oradan baxmayın. Haqqınız keçir, çüşün hamınız da buraya. 100% sizsiz biz içəri girməliyik. Bir nəfər də qalsa girməliyik. Söz verin. Tətil edən işçilərin əsas tələbi iş şəraitinin yaxşılaşdırılması, xüsusən də maaşların artırılmasıdır. Menecerlərin işçiləri təhqir və lağlağı etməsi ilə bağlı yazışmaların sosial şəbəkələrdə yayılması etiraza səbəb olan başlıca məsələdir. Etirazçılar həmin menecerlərin işdən azad olunmasını da tələb edirlər. Totally we have around 45 demands. Ümumilikdə 45 tələbəmiz var. Bizim administrasiya ilə 5 dəfə danışıqlarımız olub. Sonuncu dəfə mediatorda iştirak etdim. Çünki biz nazirliyə də müraciət etdik və hazırda tətilə çıxmağımıza icazə verilir. Bu tətil Gürcüstanın qanunları çərçivəsindədir. Bütün işçilər bizə qoşula bilərlər. Hər kəs iş şəraiti ilə bağlı haqlarımız üçün mübarizə apara bilər. Biz həm də ticarət birliyini təmsil edirik və əmək hüquqlarını qorumaqdan məsuliyyət daşıyırıq. Workers' right as well. Labor rights. Biz klubiyələ çıxırıq canlı yayına, orada biz oyunu aparırıq, amma bizim arxamızdan bizim menecerlərimiz var, team menecerlər. Hansı ki, bizim səkillərimizə baxırlar, damımızla da öz aralarında söhün söhürlər, nə biləyim, bağ, elə bir sözlər yazırlar ki, onu da bugünkü gün Facebookda çıxdı. Onun çıxandan sonra 4612 nəfər, hansı ki, qol çəkdi, masaya gedən döyü deyə, bizimlə bərabər budadılar. Самое важное требование – это повышение зарплаты. Ən böyük tələbimiz maaş artımıdır. Daha sonra istirahət müddətinin artırılmasıdır. Burada dəri xəstəliyindən əziyyət çəkənlər də var. Çünki yaxşı dezinfeksiya işləri aparılmır. Əməkdaşların xüsusilə əl dərilərində problemlər yaranır. Dezinfeksiya normalnu делают. Etirazçılar arasında əslən Qax rayonundan olan Azərbaycan vətəndaşı gürcülər də var idi. Lakin onlar Azərbaycan dilində yaxşı bilmədikləri üçün danışmaq istəmədiklərini bildirdilər. Ümumilikdə krupyələrin bir çoxu ortaq dil kimi türk dilində danışırdılar. Səbəb isə türk masalarına xidmət etmələridir. Müxtəlif millətlərdən olan erməni, acar, gürcü, azərbaycanlı olan krupyələrin müxtəlif dövrlərdə ya Türkiyə ya da türklərlə yolları kəsişdiyi üçün rahatlıqla türk dilini ünsiyyət vasitəsi kimi seçiblər. Evolution Gaming burada açılanda Gürcüstanda 2018-ci ildə 2018-ci ilə qədər onların net qazancı ildə 83 milyon euro idi. Ancaq Gürcüstanda açıldıqdan sonra qazanc bir ildə 1 milyard 80 milyona uzandı və bu sayı çox hər il qalxır. Etiraza qoşulanların sayısı 4600-dən bir az artıqdı. Ancaq çoxsu insan gəlib burada dura bilmir. İsti nədəni ilə ya da naxoşluq nədəni ilə kimisə gedibdir dincəlməyə məsələ. Amma bizləndir, yəni gəlib burada işləmir, bizə qarşı durmur və dünənlə sıraha günün statistiyinə baxsaq, iş sırasında tam 300 adam sıraha gün gəldi, düşdü bizim yanımıza, bizə qatıldı. Dünənsə 90 adam işi bıraxıb gəldi, bizə qatıldı.
Və bu sayı hər gün qalxacaq təbii ki. Baxaq nə tər olacaq. Gözləyirik hər şey. Etirazçılar tələbləri yerinə yetirilənə qədər mübarizə aparacaqlarını bildirirlər. Şirkətdə əsasən tələbələr və əlavə gəlir yeri kimi qazanc əldə etmək istəyənlər çalışırlar. Etirazçıların fikrincə, mübarizə davam etdikcə digər əməkdaşlar da onlara qoşulacaq və beləcə şirkət onların tələblərini yerinə yetirməli olacaq.